İtalya rəqəmimiz start səsləndi, maç başladı ümid edək. Bir daha o ümidlə reportaja başlayırıq ki, maraqlı mübarizənin, qol qollu mübarizənin şahidi olacaq Elvin Bədəlov işini ifadə etsək. Cərimə zərbəsini isə Əmir Ağayev yerinə yetirəcək. Sumqayıtın 10 nömrəsi irəlidə standart vəziyyət, təhlükəli ola bilər. Ötürmə cərimə meydançasına doğru, burada qayda pozuntusu var və penalti deyir Əliyar Ağayev. Qarşılaşmanın əvvəlində Əliyar Ağayev Mamadu Kanıya sarı vərəqədə göstərdiyi topsuz mövqədə. Burada indi yan xəttə hakiminə baxırıq, Akif Əmirəliyə. Əliyar Ağayev penalti nöqtəsini göstərir. Burada təkrarı səbirsizliklə gözləyib. Burada uzaqda, uzaq küncdə top açılan futbolçunun oyundan kənar vəziyyətdə olduğunu görürük. Top havada ikən, amma iri planda qayda pozuntusunun olduğu epizodu aydınlaşdırmağa çalışacağıq. Buraxışdan görünmədi, açığı Əmir Ağayev. Yerdə qalan futbolçu var idi, amma hərəkətin tamamında biz onu gördük. Penaltini isə Mehdi Şərifi səhv etmirəmsə yerinə yetirəcək. İndi Əliyar Ağayevin işarəsini gözləyirik. Sumqayıt debütdə hesab aça bilər, işarə gəldi. Mehdi Şərifi 1-0. Sumqayıt Kapital Bank Arenada hesab açır. Mövsümdə 4-cü qolunu vurur. Steven Manroz və İsmail İbrahimliyə qol sayında çatdı, amma hələ də Lorenzo Frutosdan geri qalır. Sumqayıtın forvardı. Hər halda Əliyar Ağayev penalti kimi qiymətləndirdi bu epizodu və penalti təyin etdi. Sumqayıt hesab açdı. Baqali Dabo indi. Birə-bir mübarizə. Burada da Baqali Dabo penalti gözləyirdi. Əliyar Ağayev davam dedi. Mehdi Cənnətov topu ələ götürür. Baqali Dabo'nun yerə yıxıldığı epizodun təkrarıdır. Burada penalti gözləyirdi Baqali Dabo. Səbu Abdullazadə. Getirməsi yaxşı alındı Səbu indi. Peyman Babayı top ayağından çox irəli bıraxdı, amma səhvini düzəldir Peyman. Sonra qədər mübarizə Donald geriyə burada yaxşı oynadı. Biz epizodun təkrarını izləyirik. Burada Peyman Babayının top ayağından irəli çıxmışdı. Davamında Donald geriyə. Tərəfi düzəltdi burada Peyman Babayev, Vojislav Stankovic-dən topu keçirir, amma ardınca Səlahət Ağayev də topa toxunan futbolçulardan idi. Yazov ötürmənin qarşısını kəsdi. Dario Federico, Rəhman Acıyev. Rəhman ötürmə gəldi. Manroz və Mehdi Cənnətov. Təkrara bir daha baxırıq. Rəhman Acıyevin ötürməsindən sonra Steven Manroz. Burada Sərtanı qabaqlaya bilmişdi. Əla keçdi rəqibindən ötürməsi Rəhman Acıyev. Rəhman Acıyev yerdə Manroz. Manroz və penalti. Neftçi penalti imkanı qazanır. Sarı vərəqə. Əslində ehtiyac yoxdur. Təkrara baxırıq. Elvin Bədəlov burada tutmuşdu Steven Manrozu. Steven Manroz ondan keçmişdi. Topu keçirmişdi. Baxaq bir daha. Və Əliyar Ağayev epizoda çox yaxın idi. Tərəddüdsüz penalti nöqtəsini göstərir. Emin Mahmudov Neftçinin niyyətində penaltini yerinə yetirən futbolçudur. Mehdi Cənnətov Emin Mahmudova qarşı. Oyunun 28-ci dəqiqəsi. Əliyar Ağayevin işarəsi gəldi. Emin Mahmudov və qol! Neftçi hesabı bərabərləşdirir. 28-ci dəqiqədə oyunda yenidən hesab bərabərləşir. Qarşılıqlı penalti qolları ilə oyuna yenidən mərkəzdən başlayacaq. Penaltinin təkrarına baxaq. Fərqləndiyini də xatırladaq. Bu mövsümdə vurduğu qolların hər ikisini Sumqayıta vurub. Dario Federico zərbəsi Mehdi Cənnətov. İlk dövrədə də Sumqayıta qol vurmağı bacarmışdı Emin Mahmudov. Bu dəfə penaltidən fərqləndi. Bir üçün zərbəsi, korner, epizodun təkrarına bir daha baxırıq. Dario Federico zərbəsi. Dərhal yerini yetirdilər üçün zərbəsini. Rəhman Acıyev. Ötürməsi cərimə meydançasına və Neftçi ikinci qol vurur. Baqali Dabo Neftçini hesabda önə çıxarır. Artıq ilk hissədə vurulan 3 qol var əziz tamaşaçılar. Qolun təkrarına bir daha baxaq. Dərhal yerini yetirdilər
Zərimə zərbəsini burada oyundan kənar vəziyyət də yoxdur. Onu da söyləyir ötürmə anında. Şəhriyar Əliyev pozur da ofsaydı. Rəhman Acıyevin ötürməsindən sonra Baqali da bu. Çox yaxın məsafədən belə zərbələrə reaksiya göstərmək hər qapçının işi deyil. Ötürmə Peyman Babayıya. Peyman qapıya sol ayaqla zərbə, top qapıdan aralı keçir. Zərbə imkanı verdilər ona. Bu üstünlüyü var, əvvəlcə debütdə Sumqayıt hesabı açdı penalti qolu ilə. Daha sonra penaltidən. Manros, Kane, sağ cinahdan Tural Axundov gözlədi. Tural Axundov, Dario Federico. Dario, keçdi rəqiblərini. Dario Federico, Mehdi Cənnətov, ikinci cəhd və üçüncü cəhdində topuqdur. Təkrarı bir daha izləyirik. Dario Federico onun ilk zərbəsinə reaksiya göstərdi Mehdi Cənnətov. Təkrar zərbə Steven Manrozdan və Mehdi Cənnətov yenə bu zərbənin qarşısını aldı. Ötürməsi sağ cinaha, Sərtan Taşqına. Zərbə meydançasında 3 futbolçu var. Ötürmə gəldi. Əmir Ağayevin zərbəsi top qapıdan azıca aralı keçir. Sumqayıtdan çox təhlükəli hücum izlədik. Buna rəğmən təhlükəli idi. Təkrara bir daha baxırıq. Sərtan Taşqın ötürməsindən sonra Əmir Ağayev topu uzaq küncə göndərmək istədi ama top meydandan kənara getdi. İndi Səlahət Ağayev qapıdan zərbəni yerinə yetirir. Mustafayevdən çox çobud səhv və Neftçinin bir anda əks hücumu başlayır. Baqali Dabo ilə addımlarla irəlilədi rəqibin üzərinə doğru. Baqali Dabo və qayda pozuntusu. Penalti deyir Əliyar Ağayev. Daha bir penalti əziz tamaşaçılar. Sumqayıt Neftçi görüşündə və xətti göstərdi. Qaydanı pozan kim idi bəs? Bir dəfə deyəsən Şəhriyar Əliyev. Təkrara bir daha baxırıq. Şübhəsiz. Əgər qayda pozuntusu varsa xəttin üzərindədir. Hətta bir qədər də içəridə və burada Baqali da boya qarşı Şəhriyar Əliyevin. Penaltini yerinə yetirmək olar. Emin Mahmudov və 3-1. Neftçi Sumqayıtda artıq qalan dəqiqələri daha rahat oynaya bilər. İlk dublu. Təkrara bir daha baxaq. Bu dəfə fərqli cinah vurur. Düz 9-luğa göndərmək istədi topu. Mehdi Cənnətov eyni nöqtəyə vuracaq ümidi ilə həmin nöqtəyə hərəkətlənmişdi. Amma bu dəfə fərqli cinahı seçdi Emin Mahmudov və dəqiq zərbə ilə hesabı artıq 3-1 edir. Var Mustafayev. Top meydandan çıxmıyor. Namiq Ələsgərov. Ötürməsi Manroza doğru. Manroz. Baqali da bu. Və 4-1 bitdi artıq. Sumqayıtın o ümidlərinin də üstündən xətt çəkir Baqali da bu. O da dubl edir. Dəri tükəndi. Neftçinin niyyətində isə daha bir dəyişiklik olacaq. Oyunda sonuncu dəyişiklik olacaq. Turan Vəlizadə. 2001-ci il təvəllüdü Turan Vəlizadə meydana çıxmağa hazırlaşır. 33 nömrəli futbolçu. Out Sumqayıtın. Bunlar Mustafayev. Rəhim Sadıqov. Əmir Ağayev. Rəhim Sadıqov. Amil Yunalov. Və 2-4. 2-4 Sumqayıt. Son saniyələrdə, son dəqiqələrdə vurulan qollar, bıraxılan qollardan birinin əvəzini çıxır Amil Yunalov. İstənilən oyunu göstərə bilmirdi. Diqqətlə izləyib burada Rəhim Sadıqov artıq zərbə anın ağzıydı. Əmir Ağayevlə Rəhim Sadıqov yaratdılar bu episodu. Əmir Ağayevin ötürməsindən sonra Amil Yunanov son zərbəni vuran futbolçudur və Süleyman Əhmədov ötürmə cərimə meydançasına Krivatsuk qarşılayır. Diqqətlər Əliyar Ağayevə, gözlədi Əliyar Ağayev. Bitirəcək hər an maçı, bu hücumu gözləyir. Səlahət Ağayev yumruqladı və məhz bu son hərəkət olur Səlahət Ağayevin yumruqladığı top. Bu maçda oyunun son hərəkəti idi. Əliyar Ağayevin final fiti Neftçinin 4-2 hesablı qələbəsini rəsmiləşdirir. Biz isə maçdan sonra heç yerə ayrılmırıq danışdığımız kimi oyun sonrası müsahibələrimiz olacaq.